Əkin sahələrinin su təminatına 859 kilometr uzunluğunda kanallar vasitəsilə xidmət olunur. Bundan 127 kilometri təsərrüfatlar arası, 732 kilometri təsərrüfat daxili kanallardır. Kanallar üzərindəki 81 ədəd hidrotexniki qurğular istismar olunur. Suvarma mövsümünün mütəşəkkil keçirilməsi məqsədilə 2023-cü ilin əvvəlindən bugünə kimi 187 kilometr uzunluğunda kanallarda lildən təmizlənir. İşlerinin aparılması hayata keçirilib. Hal-hazırda uzunluğu 28 kilometr olan 7 kəndin 6000 hektar sahəsinə xidmət edən dəhnə beton kanalın ərazisindəyik. Hal-hazırda uzun müddət istismar olunmuş kanal dibi yuyulduğu üçün yenidən beton üzlüyə, cari təmir hesabına yenidən beton üzlüyə alınır. İdarəmiz bununla yanaşı kol-kolstan təmizləmə işlərini də həyata keçirildi. Şəki Suvarma Sistemləri İdarəsi tərəfindən sel sularının maniyyəsiz axıdılması məqsədilə sel təhlükəli dağ çaylarında 137 min kubmetr həcmində məcra təmizləmə və tənzimləmə işləri həyata keçirilib. Bununla yanaşı rayonun sel təhlükəli dağ çaylarından olan Kiş çayında 100 kubmetr həcmində mövcud daş beton bəndlərdə cari təmir işləri aparılıb. Şinçayda 320 min kubmetr həcmində qabiyon bənd qurulub. Hal-hazırda dayandığımız Kiş çay hövzəsində məcra təmizləmə işləri aparılır. Bununla yanaşı uzun müddət istismar olunmuş daş beton bəndin də yenidən üzlüyə alınması işləri həyata keçirilir. Qeyd edək ki, Şəki Suvarma Sistemləri İdarəsi Şəki rayonunun müxtəlif kənd və yaşayış məntəqələrində yerləşən 199 ədəd subarteziyan və 16 ədəd arteziyan quyularının istismarını həyata keçirir.